Hər vaxtınız xeyir, dəyərli seyircilər. Mən həmişə çıxışa başlamışdan öncə müxtəlif sahələrdən misallar gətirirəm. Bəzən tarixdən, bəzən fəlsəfədən, bəzən ədəbiyyatdan və s. Yəni, humanitar sahələrdən. Bugün də çəkəcəyim misal ədəbiyyatdan olacaq. 19-cu əsrin axırları, 20-ci əsrin əvvəllərində Fransada belə bir ədəbi cərəyan var idi. Dekadensiva, dekadentçilik, dekadans. Yəni, ruhun çökməsi. Ruhun düşkünlüyü yox, ruhun çökməsi. Ruh düşkünlüyü ayrı məsələdir. Ruhun çökməsi tam ayrı başqa məsələdir. Bəzən bunu qarışdırırlar. Ruh düşkünlüyündən geri dönmək olur. Ruh düşkünlüyü olur bir gün, üç gün, beş gün. Amma ruhun çökməsi çox böyük faciədir. Artıq buradan geri qayıtmaq olmur. Burada bəzən intihara üz tuturlar. İntihara. Bu ölümlə nəticələnir. Amma bir də var ki, bu ruhun çökməsi, ruh çökür və insan öz faciəsini başa düşür, heç bir çıxılmazlıq görmür həyatda və bu çıxılmazlıqla barışır, laqeydləşir. Bu laqeydləşmək, özün həyatına qarşı laqeydləşmək, çıxış yolu görməmək, sakitləşmək, mütüləşmək. Bu intihardan qat-qat ağırdır. O başa düşür ki, artıq mənim çıxış yolum yoxdur, neyniyim və laqeydləşir. Laqeydləşir və özünü bırakır taliyyənin ixtiyarını. Harada nə qırıldı, qırıldı. Harada nə bitdi, bitdi. Yəni, intihar özü bir növ üsyandır. Mən qarşı, Allaha qarşı çıxaram ki, sənin verdiyin həyatı mən istəmirəm. Mən yaşaya bilmirəm. Bu bir növ üsyandır. Düzdür, hər kəndə bəzi din xadimləri deyir ki, bu günahdır. Amma din xadimləri axtarmırlar, bunun kökünü axtarmırlar ki, necə oldu ki, bu adam intihar elədi və bunu intihara kim məcbur elədi? Hansı şərait məcbur elədi? O şəraiti kim yaradı bunlardan ötürü ki, bunlar həyatdan bezirlər və intihar edirlər? Bunu bilirsin intiharı. Mən Amerika kəşf eləmirəm. Bir də var ki, mən öz çıxmazlığımı görürəm. Heç bir işıq ucu görmürəm həyatımda. Laqeydləşirəm, mütüləşirəm və mütüliyimlə barışıram. Bu daha faciəvidir. Bilirsiniz, mütüliyi qəbul eləmək, başa düşmək, mütüliyə qarşı laqeydləşmək bizim ədəbiyyatımızda olub. Amma bu cərəyanın adı nədir, mən bilmirəm. Dekadensiya budur ki, ruhun çökməsi. Bunu bildik. Amma ruh çökəndən sonra mən bu çökkünlüklə barışmağımın adı yoxdur, hələ yazılmayıb. Amma bu arada amma Mirzə Cəlilin əsərlərini oxusanız, yəni ötən əsrdə, elə çoxunu demirəm, Danabaş kəndinin əhvalatlarını oxusanız, bilərsiniz ki, mütüliyi görüb, çıxılmazlığı görüb, hər şey qarşı laqeydləşir və mütüliklə barışır. Və bu cərəyan adı yoxdur hələ. Bilmir nədir. Dünya ədəbiyyatında hələ bu barədə heç yazılmayıb ki, insan öz mütüliyini, öz necə deyərlər, çıxılmazlığını görüb, ruhu çökür və vəziyyətlə barışır. Dünya ədəbiyyatında hələ bir şey yoxdur. Bu ancaq hələ bizlə başlayıb. Yəni, ötən əsrdən bugünə qədər gedir. Və bu son günlər daha çox kəskinləşib. Öz vəziyyətimi mən görürəm, çətinliyi görürəm, başa düşürəm və çətinliyə qarşı mən heç bir iş görmürəm, laqeydləşirəm, barışıram, vəziyyətlə barışıram. Bizdə bunun dörd forması gedir. Təsəvvür edin, insan öz çıxılmazlığını görür, dərk eləyir, başa düşür. Bundan pis şey yoxdur ki, insan başa düşür ki, mənim çıxış yolum yoxdur və oturur, öz ölüm gününü gözləyir. İntihara gücü çatmır, oturur, öz vaxtını gözləyir ki, nə zaman mən evdə oturub acından öləcəyəm. İş yox, güc yox, pul yox, qarın az, ev soyuq, mən nə edəməliyəm? Heç bir şey. Birinci qism belə eləyir. İkinci qism üst tutur xarici ölkələrə. Gedim, tək qaçım gedim buradan. Və ikilər də bunu istəyir ki, buradan tez getsinlər. Hamı getsin buradan. Çünki Fərman Dəmirqol demişkən, Bakı bütün Azərbaycan çəkə bilməyəcək. Hamı da gəlir Bakıya, Bakı da heç kimi çəkə bilməyəcək. Bunu Fərman Dəmirqol deyib, onun sözünə plakatlıq kimi çıxmasın. Bu söz ağır sözdür, bu sözü mən 20-22 il əvvəldən bilirdim ki, Bakı Azərbaycan çəkə bilməyəcək. Üçüncü qism insanlar var ki, otururlar və möcüzə gözləyirlər. Amma bilmirlər ki, möcüzəni hamı eşidir, amma heç kim görmür. Möcüzə sənin özündən asılıdır. Möcüzəni sən eləyə bilərsən. Dördüncü qismdə deyir ki, hər şey yaxşı olacaq nə zamansa.
və xəyallarla yaşayır. Xam xəyallarla yaşayır ki, nə zamansa nəsə yaxşı olacaq, ola bilər, ümidini itirmir. Hamı başa düşürəm, vəziyyət bu cürdür. Və bir də tam cəsarətlə onu deyə bilərəm ki, və bütün dünya ölkələrinə nəzər salsaq, biz görərik ki, bunların hamısından ağır vəziyyətdə, bəlkə də ən birincisi bizik ki, həm daxildən bizi yiyirlər, həm də qonşularımız. İndi bir fikir verək, biz nə vəziyyətdəyik? Baxın, bu çox gülməlidir. Çox, necə deyilər, çıxılmaz bir vəziyyətdir. Rusiyanın qarşısında biz diz çökmüşük. Həqiqətən, bunu dəfələrlə demişəm, yenə təkrarlayıram ki, Rusiyanın qarşısında biz diz çökmüşük. O biri qonşumuz olan ermənidən biz sülh istəyirik. Əgər biz həqiqətən, bir daha təkrarlayıram, həqiqətən qalibiksə, demirəm qələbə qazanmışıq, qalibiksə nəyə görə sülhü biz istəyirik, erməni sülh istəmir? Biz sülh istəyirik. Rusiyanın qarşısına diz çökmüşük, ermənidən sülh istəyirik. Farsın da üzünə baxıb bir təhər hər şeyi yavaş-yavaş yoluna qoymaq istəyirik. Yəni, balanslaşdırma siyasət əmələ gətirmək istəyirik. Nəyə görə həmişə mən güzəşt eləməliyəm? Bilirsiniz, bu vəziyyət bu cürdür. Və indi bunu gəlin xırdalayaq. Bizdə deməli, iqtidarda oturanlar, yəni iqtidar nümayəndələri, üzlərini tutublar Rusiyaya tərəf. Bütün nicat yollarını Rusiyadan gözləyirlər. Ona görə də Rusiyanın hər bir dediyi sözə müntəzirdirlər. Bunlar Rusiyanın diktəsinə görə özümüzünkiləri məhv eləməyə də hazırdırlar. Bir qismində üzünü tutub, necə deyərlər, mən bir qədər tam açmaq istəyirəm, deməli, dövlət məmurları, deməli, dövlət qulluqçuları üzünü tutublar Rusiyaya tərəf. Nicatını Rusiyadan gözləyirlər. Digər tərəf isə, deməli, mollalar, təzəpir başda olmaqla digər məscidlər üzünü tutublar İrana tərəf. İrandan pənahlarını gözləyirlər ki, İran bizə kömək edəcək. Amma bir şey nəzərə almırlar ki, İran və Rusiyanın Türkiyə olan münasibətində ikisi də eynidirlər, eyni siyasət yürüdürlər. Bunlar müttəfiqdirlər Türkiyəyə qarşı olan münasibətdə. İran və Rusiya. Rusiya və İran. Hər ikisi də erməniyə kömək edirlər. Erməniyə yardım edirlər. Həm silah cəhətdən, həm digər. Hər şeydən. Deməli, bu vəziyyətdə amma, millət amma üzünü tutub Türkiyəyə tərəf. Deməli, fikir verdiniz Rusiya, İrana və Türkiyəyə. Biz çoxluğu biz təşkil edirik. Türkiyə üstadlar təşkil edir. Bilirsiniz, mən bəzən deyəndə ki, bizim yeganə yolumuz Turan yoludur. O zaman bizim iqtidara işləyən, adı müxalifət olan, əslində cib müxalifəti, şirpatrib müxalifət, üzr ismi ifadəmə görə, deməli, iqtidarın tulaları, trol demirəm, dərhal üstümə mənim hürməyə başlayırlar. Sözün əsr mənasında hürməyə başlayırlar ki, mən Turan deyəndə Azərbaycanda olan digər xalları mən nəzərə almıram. Güya ki, bunların əleyhinə çıxıram. Əvvəla, mən onu deyim ki, ötən çıxışlarımın birində mən çıxış eləmişdim. Demişdim ki, Talışlar da mənim qardaşımdır, Kürdlər də, Lahıcılar da, Ləzgilər də, Avarlar da, Kürdlər də mənim qardaşlarımdırlar. Və bunu heç vaxt özümdən ayırmamışam. Onlar da bizi özlərindən ayırmasınlar. Biz bu torpağın övladlarıyıq. Bu torpaqdan çıxmışıqsa hamımız, deməli, Azərbaycan evladıyıq. Deməli, mən bu sözü dəfələrlə demişəm. Müxtəlif kanallarda mən demişəm. Həmişə demişəm bunu. Amma bilirsiniz, görün hardan vururlar. Güya ki, İsfəndiyar Vahabisədə başqa bir fikir irəli sürür. Yox, diqqətlə baxsanız, diqqətlə əgər izləmişsiniz, siz görərsiniz ki, mən həmişə bunun tərəfdarı olmuşam ki, biz uzun müddət Farsın əlin altında olmuşuq. Ondan sonra uzun müddət Rusiyanın daxilində olmuşuq. Hələ məndə şübhə var, bilmirəm, Rusiyanın daxilindən çıxmışıq, yoxsa yox. Bu məhəbbət ki, bizdə Rusa qarşı var, deyəsən, mənim şübhələrim özünü doğrulacaq. Bilirsiniz, indi də bizim yeganə yolumuz Turandır. Turan və hamılıqla bir Turanı üstünalıyıq. Bugün vəziyyət doğrudan da çox qəlizdir, mürəkkəb və qəlizdir. Azərbaycanın daxilində dövlət daxilində dövlət yaranıb. O dövlət ki, orada mənim dilim işlənmir, o dövlət ki, orada
Rus və erməni dil işlənir. Və orada mənim heç bir səlahiyyətim yoxdur. Bilirsiniz, Rusun bayrağı dalğalanır. Rusun ordusu var orada. Və indi bir şey mən demək istəyirəm. Birinci gündən bunlar gələndən mən deyirdim ki, bunları kim saxlayır orada? Bunları kim necə də yemləyir? Bunları kim ərzaqla təmin eləyir? Rus ordusunu. O nə qədərdirlər? Zarafat deyil. Bunların qazı, işığıdır, suyudur, nə bilim, nə idi? Bunları kim verir? Sözsüz ki, biz veririk. O da bilirsiniz nəyə görə? Bunlar buradadırlar ki, indiki hakimiyyəti qorusunlar. Rus qoşunları indiki hakimiyyəti qorumaqdan ötürü gəliblər. Və biz də deyirik ki, Şuşada biz şəkil çəkdirdik. Şuşanı biz nəyə görə almışıq? Şəkil çəkdirməkdən ötürü almışıq. Şuşaya gedirlər, şəkil çəkdirirlər, gəlirlər. Mən Şuşada oldum. Laf yaxşıdır, Şuşa yaşamaq üçün olmuşuq. Şuşada yaşayanlar, hansı ki, burada bunların qeydiyyatları var idi, propiskaları var idi, özür istəyirəm. Və digər yerlər. Mən nəyə görə Şuşanı almışam? Bu bir. İkincisi, həmin ərazi ki, var idi, Aran Qarabağ ki, biz deyirik ki, erməniləri neynədik ki, nə qardıq, erməni yaşamır orada. Erməni əvvəldən orada yaşamırdı. Mənim xalqın, məni düzgün başa düşür. 88-ci ildə ermənilər nəyi istəyirlərsə, ona da nail olublar. Hərçəndə Qarabağın düyünü, Qarabağ məsələsi düyünə düşmüşdü, amma açıla bilərdi. Amma bugündən sonra elə bir möhkəm düyün vurulub ki, onun açılması qeyri-mümkündür. Bu rejimdən qeyri-mümkündür bunun açılması. Çünki Dağlıq Qarabağda, bilirsiniz, qabaq məndə ümid var idi ki, mən nə zamansa erməni ilə bacarıb bunu alacağam. Bunu mən deyirdim. İndi Rus gəlib, bayrağını sancıb oturub. Orada mən nə konstitusiyam işləmir, nə valyutam işləmir, nə məhkəmi işləmir, nə dilim işləmir, nə reklamlar işləmi yoxdur orada mənim dilimdə. Və mən də deyirəm ki, Qarabağ məsələsi bitdi. Və təsəvvür edin ki, çıxan da televizora bir sözü deyir, Qarabağ məsələsi bitdi. Nəyə görə bitdi? Axırı bitməyib axı. Orada erməni yaşamırdı, Aran Qarabağda erməni yaşamırdı. Aran Qarabağı püskünə qoymuşdular, dağıtmışdılar. Mən çıxışlarımın hansına da demişdim, səhv eləmirəmsə, 2 il bundan əvvəl Qarabağı bizə elə verəsirdilər ki, heç verməsələr ondan yaxşıdır, bərbat halda verəsirdilər bizə. Bir ildə müharibə qutarıb, mən üzr istəyirəm, yeni bir qədər haşa çıxıram. Mən nə deyirəmsə, dərhal fikir verirəm şərhlərə, mənim aponentlərim deyəsirdilər, hələ 1 il bitməyib, hələ 1 ay qalıb, hələ 1 ay 10 gün qalıb, dərhal bunu deyirlər. Elə bil ki, maraqda durublar ki, gözləyirlər ki, mən bir söz deyim və orada səhvə yol verim. Dərhal mənim səhvlərimi çıxarsınlar. Bu bir qədər həqiqətən gülməlidir. Sonra da deyirsiniz ki, ziyalılar söz demirlər. Ziyalılar, nə bilim, fikir söyləmirlər. Ziyalıları siz özünüzdən incitmişsiniz. Çünki ziyalılar söz deyən kim dərhal o qədər əmma tapırsınız ki, onların danışığında ziyalılar sizdən üz döndərib. İndi mən bir qədər haşiyə çıxdım, kənara çıxdım, yenidən qayıdıram. Bilirsiniz, son vaxtlar sosial şəbəkələrə baxıram, bir sözü deyirlər ki, son günlər İran məsələsi, son günlər İran məsələsi. Mən də ötən səfərdə başqa bir kanalda çıxış etdim, dedim ki, İran məsələsi son günlər deyil, İran məsələsi çoxdan var. İran məsələsi çoxdan olub, çoxdan var İran məsələsi. Məgər biz bilmirdik ki, müharibə ilk günlərindən İran, Ermənistan silahlandırır. Rusiya da silahlandırdı. Nə oldu birdən-birə biz Rusiya etirazımızı bildirmirik, Erməniyə etirazımızı bildiririk, İrana etirazımızı bildiririk. Nə oldu biz Fransa etirazımızı bildirmirik, Farsa etirazımızı bildiririk. Bilirsiniz, bu da bir oyundur, yadınızda qalsın. Ölkədə gedən bu, necə deyərlər, problemlər ki var gündən-günə artır. Acılıqdır, işsizlikdir, ixtisarlardır, hər şeydir, qiymətlərin qalxmasıdır. Bilirsiniz, bunlar hamısı üzü qışa gelir deyə. Xalqın başını qatmaqdan ötürü atdılar ki, İran məsələsini ortalığa. Əkbir deyanın görək də, görmürsünüz başınıza nələr gəlir, görmürsünüz bir anda İran başını qaldırır, İran bizdən nəsə əzlə göstərir bizə. Bunu deməkdən ötürü İran problemini atdılar ortalığa. Təsəvvür edin ki, hər dəfə bir məsələ ortalığa atacaqlar. İndi bu var, sonra ayrı şey olasıdır, başqa gün ayrı şey olasıdır, elə belə davam eləyəsidir ki, siz səzini çıxartmayın. Sonra da bizə göstərirlər bəzi ölkələri ki, görün, bunlar da kommunal xərci verə bilmirlər. İngiltərədir, nə bilim, Niderlandiyadır, nə bilim, Belçikadır, Danimarkadır. Amma deyən yoxdur ki, Danimarkada, Belçikada, nə bilim, Hollandiyada, digər yerlərdə pensiya 250 manat deyil, maaş 300 manat deyil, onu deyən yoxdur. Dərhal deyirlər, COVID məsələsini salır ortalığı. COVID, İran, nə bilim, Ermənistan, Rusiya, bu problemlər bunların siyasında var. Hər dəfə ortalığı bir məsələ atırlar.
Məsələ aydındır. Covid var, bəli. Amma təsəvvür edin ki, Covid'dən ölən də var, dünya üzrə var, amma dünyada acından ölən yoxdur. Var, mən bir söz demirəm, Hindistanda var, Bangladeşdə var, məsələn, deyək ki, Pakistanda var, digər yerlərdə var, acından ölən var, amma bu qədər sərvəti olan acından ölmür. Bizim əhalimiz onlara baxmış çox azdır. Biz evdə otururuq, təsəvvür edin ki, o deyilən pensiya deyirlər. O pensiyadır, maaşdır, işsizlərdir, nə bilim, sabaha ümidləri olmayanlardır, onlar oturub fikirləşirlər ki, mən sabah hardan pul çıxardım? Mən kommunalı verim, yoxsa qardımı doydurum? Bu birinci problem. İkinci problem. Mən dərmanımı çatdırım, yoxsa nəsə alım? Təsəvvür edirsiniz, dərman, ərzaq və kommunal xərclər. Bunların üçün arasında insan başını itirir, bilmir hansına gələsin. Özünü doydursun, yoxsa digərlərin. Kommunalı versin. Yoxsa ərzaq alsın, bilirsiniz, bu çıxılmaz bir vəziyyət deyil biz. Çıxılmaz bir vəziyyət deyil. Bu vəziyyətdən baş çıxarmağa da heç kim yol göstərmir. Heç kim yol göstərmir. Mən dedim, ziyalını özünüzə incik salmışsınız. Dərhal bir əmma tapırsınız onlarda. Ziyalda da ziyallıq qalmayıb artıq. Bu deputatlar ki var, 120 nəfərdilər, mən 125 nəfərdilər. Mən bunu hamısına şamil eləmirəm. Deyə bilərəm, 80-85% bu deputatların... Rusiya nədirsə onu dəstəkləyirlər, bayaq dediyim ki, bilirsiniz nəyə görə? Bu 80-85% ki, mən deyirəm, bunlar aclıqdan çıxıblar. Elə çətin şəraitdə yaşayıblar vaxtı ilə ki, elə çətinliklər görüblər, elə zülüm görüblər ki, hər şeydən beziblər və birdən-birə üz tutdular ki, yaltaqlanın, yarmanın, yaltaqlanın və yuxarı nədirsə onu da icra eləyim, bilirsiniz nəyə görə? Bir də o çətin günlərə mən qayıtmayayım, o çətin günlər bunlar üçün o qədər iz buraxıblar ürəyimdə ki. Təsəvvür edin ki, palçıqlı yolda durub öküz arabasına baxanlar, bir də onu bax eləmək istəmirlər, bir də onu görmək istəmirlər. Çətin vəziyyətdən çıxıblar bunlar. İstəmirlər bir də ötən günlərinə qayıtsınlar, amma qayıdacaqlar. Ondan pis günə qayıdacaqlar, ondan pis günə düşəcəklər. İndi hər şey hazırdılar ki, tək mən bir təhərlə bu çətin şəraiti adlayayım. Çətin şəraiti adlayayım. Bilirsiniz, bunlar həqiqətən, bunların əvvəlləri, bəzilərinin əvvəllərini mən tanıyıram. Pis gündə idilər, pis gündə yaşayırdılar. İndi bir balaca, bir işıq ucu görürlər. Bir balaca yaşayırlar, bunu yaşamaq bilirlər. Bunlar o qədər yaltaqlanıblar ki, simalarını da itiriblər. Kim əgər millət deyirsə, onun üstünə düşürürlər ki, təki hürüm, təki mən sabahım yaxşı olsun. Vəziyyət belədir. Və vəziyyətdən çıxış yolunu mən bilmirəm, nədədir, hardadır, necə tapmaq olar. Amma məsələ bundadır ki, reforma getmir, islahatlar getmir. Demək, belə məlum oldu ki, bütün bu islahat adı altında sən demə, Respublikanı kimlər dağıdırmış? 7 icra başçısı, 1 nazir mavini, 1 səfir. Bunlar tutdular, saldılar içəri, bundan sonra Respublikada hər şey yaxşı olasıdır. Nəhayət ki, bunlardan xalq canını qurtardı. Yenə deyirəm, 7 icra başçısı, 1 nazir mavini, 1 də səfir. İndi bundan sabahımız işıqlı olacaq, bunların dediyinə görə. Bunlar hansı ki, balaca-balaca rayonlar idilər. Əsas rayonlar və akulalar var. Onları niyə tuta bilmirsiniz? Çox qəribədir. Məmmədiyarovun 4 milyon 400 minlik Amerikada malı çıxdı üzə, mülkü çıxdı üzə. Heç nə demədilər buna. Otub şəhərdə gəzir, bir ildən artıqdır. Əbülfəz Qarayev nələri çıxmadı üzə? Elə bilirsiniz, bugün vəzifədə oturan Eldar Əzizovdan tutmuş digərlərinə qədər Hazbalayın da çıxıb. Hazbalaya qədər nələrə yoxdur bunların? Milyardları var bunların. Onları niyə tutmursunuz? Deməli, bir tutulanlar belə çıxıb Moskvanın sifarişi iləndir. Eldar Mahmudovun hər şeydən başqa 30 milyonluq dedilər bunun bağı var. Ona niyə bir söz deyən yoxdur? İslahat aparsa hər, necə deyirlər, kökündən aparın islahatı. Elə islahat aparırsa cəmaqdan gülməyə tutur, həqiqətən. Daha belə şeylərlə cəmaqdan başına Allah da bilməzsiniz. Kimi tutduq, kimi saldıq içəri, kimi neynədik. Üzr istəyirəm. Bir, bu yaxında iki nəfər icra başı təyin olunublar. Biri təhsildən gəlib. Məlum məsələdir ki, Respublikanın baş advokatı Mikayıl Cabbarov bunu təyin eləyib. Mikayıl Cabbarov, təhsil hara, icra başçısı hara. Bu bilirsiniz, təhs mütənasibdir. Mən belə məlum olur ki, Respublikanın baş necədir, Abdülkadir Mikayıl Cabbarovdur. Kim hara gəldi? Bu qoyur, yəni ki, haradan çıxanları? Dediyim kimi, dəfələrlə demişəm, yenə deyirəm, qoruqdur, asan xidmətdir, bir də bravodur. Buradan çıxanlar, deməli, gedirlər,
pervazlanırlar daha doğrusu. Bir de deməli televizyonda tez-tez göstərirlər operativ qərargah. Səhiyyə məsələsi çıxır ortalığa, Hikmət Hacıyev çıxış edir. Müdafiə məsələləri çıxır ortalığa, Müdafiə Nazirliyi məsələ, sərhət məsələ, Hikmət Hacıyev çıxış edir. Təhsil məsələ, Hikmət Hacıyev çıxış edir. Nə bilim, xarici məsələlər, Hikmət Hacıyev çıxış edir. Hamısını həll edən budur. Belə çıxır ki, Respublika iki nəfər tərəfindən biri deyir, biri də icra edir. Biri də bunu çıxış edir. Bilirsiniz, belə də olmaz. Əsas məsələ yaddan çıxır. Bunlar nə çıxış edirlər, özləri bilərlər. Onsuz bunları qulaq asan yoxdur, əhəmiyyət verən yoxdur. Söhbət gedir maskadan, bir də ki, vaksinasiyadan. Onu da elib otururlar. Yenə eyni şey deyirlər. 100 nəfər azaldı, 100 nəfər çoxaldı. Bunun millətə heç bir xeyri yoxdur. Siz millət üçün ağlayın, gün ağlayın. Görün millət hara gedir. Haramız inkişaf edir bizim. Bir nazirlik var. Müdafiə Sənayesi Nazirliyi. O nazirlik nə iş görür? Pilotsuz uçan təyyarı hazırlayır. Yoxsa bilmirəm, qırıcı təyyarı hazırlayır. Yoxsa bombardımacı təyyarı hazırlayır. Bu nə hazırlayır? Kalaşnikovla, Makarov tapançısını hazırlamaqla iş bitmir. Bunun üçün bir iki tane zavod kifayət edir. Bu nazirlik nə iş deyir? Nə hasil eləyir? Bilirsiniz, bu nazirlik əvvəl var idi. Yavar Cəmalovun vaxtında. Sonra birdən gördülər ki, əhəmiyyətsiz bir nazirlikdir. Bunu ləğv edirlər. Mədəd Qulyevə çıxardığında gördülər, yaramır təhlükəsiz deyə. Bunun üçün yer açmaq lazımdır. Açdılar, oturdular burada. Cəmaat bunlar bilir, cəmaat bunlar qanır, başa düşür. Elə bilməyin ki, sizə etirazını bildirmir, sizə cəmaat eşitləyən qanmır. Bu Müdafiə Sənayesi Naziri nə iş görür, nə həll eləyir, nə hazırlayır. Yenə qayıdıram mən İran məsələsinə. Bilirsiniz, İran məsələsi hər dövrdə olub və müharibənin ilk günlərindən Ermənistana yardım eləyib. Bunu hamımız bilirdik. Səsimizi çıxartmadıq o zaman. Həqiqətən gülməlidir. Gülməli və faciəvidir. O Cəbrail məsələsi olmuşdu. Suriyada stansiya tikir deyirəm İranlılar, farslar. Biz onda nəyə görə bu qədər etirazımızı bildirmədik? Bu qədər biz, necə deyərlər, nümayişkarana surətdə sözümüzü demədik? İndi lazımdır ki, millətin başı qatışsın. İran məsələsində baş qatışsın. Dediyim kimi, Prezident Administrasiyası, Milli Məclis, Nazirlər Soveti, Nazirlər Kabineti. Üzüm tutub Moskviya tərəf, başda təzəpür olmaqla digər məscidlər üzüm tutublar İrana tərəf, biz də Turana tərəf. Bizim yegana çıxış yolumuz Turandır, başa düşün, Turandır. Müharibə qurtarandan sonra dedilər ki, ATƏT-in Minsk qrupu məsələsi həll olundu. Daha lazım deyil ATƏT-in Minsk qrupu. Nə bilim, nə lazım deyil, filan şey lazım deyil. İndi təzən ortalığa çıxıb ATƏT-in Minsk qrupu. Axı demişdilər ki, ATƏT-in Minsk qrupu məsələsi bitdi, qorbaqor oldu. Yəqin bu sözün dəqiq tərcüməsini bilmirdi bunu deyənlər. Qorbaqor nə deməkdir? Qur be qur. Gördən bu gördən o digər qora atılmaq. Bu nə zaman bastırılmışdı, dəfn olmuşdu ki, yenidən bu xortdadı, təzdən yenə bastırıldı. İndi təzdən ortalığa çıxıb ATƏT-in Minsk qrup məsələsi. ATƏT-in Minsk qrup məsələsini biz gördük, uzun illər gördük. Niyə baş qatırsınız? Nə olar o necə deyirlər, tez-tez məsələni işlədirsiniz, dəmir yumruq, dəmir yumruq. O dəmir yumruqdan ATƏT-in Minsk qrupunun başına vurun, qutarsın bir dəfəlik olsun. Bunu niyə eləmirsiniz siz? Siyasətimiz düzgün qurulmayıb. Bir məsələni təsəvvür edin ki, bizim səfir gedib İrana, prezident bunun etimad naməsini qəbul eləmədən Xarici İşlər Nazirliyi bunu çağırıb və buna bunu təhdid eləyir. Bu, heç bir diplomatik protokola sığmır. O bilmir ki, nə etməlidir. Əvvəl hardan başlamaq lazımdır. Etimad namənin kopyasını verirlər Xarici İşlər Nazirinə, əslini verirlər prezidentə. Prezident qəbul eləmədən etimad naməni, mən səfir kimi fəaliyyət göstərə bilmərəm, ixtiyarım çatmır. Və qəsdən də belə, indi mən bu səfiri demirəm, səfir xarici ölkələrdə işləyib, birinci bunun səfir fəaliyyətidir. Mən bunu ona görə deyirəm ki, başda oturan heç kim bilmir. İşə oturanlar bilmirlər ki, hardan başı, barda bitirsinlər. Bir məsələyə fikir verin. Zaxarova üstümüzə hürürdü, bunu dəfələrlə mən demişəm, Zaxarova cavab verənimiz yoxdur bizim. İndi təzə adam peyda olub, Xətibzadə. İranın Xarici İşlər Nazirliyinin mətbuat katibi. Ona da cavab verən bir adamımız yoxdur. Nəyə görə yoxdur? Nəyə görə Xətibzadə barmaq xədəliyir bizə, sözünü deyir öz sözü ilə? Yəni, farsça deyir, aşağıda da bunun tərcüməsi gedir. Amma bizim mətbuat katibinin şəklini göstərilə arxasından bunun səsi gəlir. Başqa adam səsi gəlir ki, bu da bunu dedi.
Bir desin göre sözün desin de neye göre söz diyenimiz yoktu. Bilirsiniz neye göre? Gazeten belirlerin dilettantları otururlar ki ilerleyiş olmasın. Her sahada biz gerileyek. Her sahada biz gerileyek. Ve gerileyelik de her sahada. İran meselesi öz özünde herli olmayacak. Çünkü bayağı dediğim kimi Türkiye'ye karşı İran'la Rusya hemşe birleşebilirler. Bu dəfə də İranın belə açıq aydın əzlə göstərməsi, yəni həmişə göstərib bizə, bu dəfə bizim açıq aydın deməyimiz də, bu da olub Moskvanın diktəsi ilə. Moskva da yəni göstəriş verib, biz ona görə. Söhbət nədən gedir? Əsas məsələ odur ki, biz həmişə deyirik ki, 5-də gəl 2 məsələsi, yəni 5-də gəl 2 və bir də Atatürk Minsk qrupu. 5 üstəgəl 2 siz deyəndə niyə görə fərqlənin varmırsınız ki? Axı 5 üstəgəl 2 üstəgəl 5 ilə deyənlər var. 12 deyənlər var. Siz bu 12 deyənləri yatırtmaqdan ötürü ortalığa atmışsınız ki, biz almışıq. Başa düşün, biz qalib gəlmişik, qələbə qazanmamışıq. Biz o torpaqları ermənilərdən azad eləmişik. O torpaqlar özümüzünküydü. Özümüzün öz torpağımızı almışıq. İrərləməmişik. Əgər irərləyib mən erməni tərəfdən bir qara torpaq alsaydım, bu qələbə idi. Mən öz ərazimdən qovmuşam erməniləri, işğalçıları qovmuşam. Bu başqa-başqa anlayışlar, başqa-başqa sözlərdir. Mən harangi tutmuşam. O məsələni ki, bu saat ermənilər həll edirlər, sənədləşdirirlər Dağlıq Qarabağı. Onu mən almamışam. Dağlıq Qarabağı almamışam. Dağlıq Qarabağda Rusun bayrağı dalğalanır, erməninin bayrağı dalğalanır. Amma biz deyirik ki, 5-2, 5-2-dən ötürü 3000 şəhid vermişəm mən. 3000 şəhid vermişəm ki, Şuşanın 32 kəndində ermənilər ruslar olsunlar. 3000 şəhid vermişəm ki, Xan kəndində ruslar otursunlar. Ruslar üçün mən yol açmışam. Mən 3000 şəhid verdim ki, rus gəlsin bura. Erməni tərəf deyir ki, Azərbaycan 3000 yox, 10000-dən çox şəhid verib. İndi bu erməni də deyir. 3750-də erməni əskəri qəbərib, ölüb. Biz də deyirik ki, yox, 10000-dən çox adam ölüb ermənilərdən. İndi bunun araşdırmağa, axtarmağa elə bir mənası yoxdur. Sadəcə olaraq 3750 ilə 3000 arasında elə böyük bir fərq yoxdur. Mən bu qədər hazırlığın qabağında əgər 3000 şəhid vermişəmsə, bu böyük itkidir. Böyük itkidir. Mən 3000 şəhid vermişəm ki, Rus gəlsin, bayrağını dalğandırsın. Rus üçün mən yol açmışam. Və mən də gördüm, nə deyirəm, gedirəm Şuşuya, Şuşa qalasının yanında şəkil çəkdirirəm. Deyirəm, gördünüz Şuşa bizimkidir. Şəkil çəkdirmək üçün Şuşanı almışıq biz. Şurada yaşamaq üçün Şuşanı almışıq biz. Təsəvvür, yenə deyirlər, 5-2, Atatürk Minsk qrupu bundur. Mənə Atatürk Minsk qrupu lazım deyil. Mənə lazımdır ki, mənim Dağlıq Qarabağım qayıtsın özümə. 86000 kvadrat kilometr. Bu qayıtsın özümə. Bu bir. Və tez-tez də biz deyirik ki, bizim torpağımız qayıdıb, hər şey həll olunub, ermənilərlə birlikdə yaşaya bilərik. Biz ermənilərlə bir yerdə yaşamağımız qeyri-mümkündür. Bilirsiniz, arada ola bilsin ki, barış olsun. Barış olsun, sülh olsun, amma dostluq olmayacaq, yadınıza qalsın. Çünki bizim aramız sərhəd olanda sərhəd nə zamansa olacaq. Bu rejimdən yox, bu rejimdən sonra gələn rejim ki, sərhəd quracaq, o zaman ermənilər bizə hər dəfə güllə atacaqlar, biz ermənilər güllə atacaq. Bizim birgə yaşamağımız qeyri-mümkündür. Bunu erməni siyasətçiləri deyir ki, qeyri-mümkündür bizim birgə yaşamağımız. Biz deyirik ki, yox, sülh. Sülh deyirik biz. Doğrudan mı biz bu qədər Moskvadan asılıyıq? Onda belə məlum olur ki, biz bəlkə də həqiqətən Rusun tərkibinə girmişik. Əgər biz deyiriksə, 5-2 torpaqlarımız həll olunub, problemimiz yoxdur. 5-2, üstəgəl 5. Mən də bunu deyirəm. Və xalqa da bunu deyirəm. Təsəvvür edin ki, biz Rusiyanın elə ətəyindən tutmuşuq ki, hələ hindi kimi demir, İskəndər məsələsi nə oldu? Onu soruşa bilmirik, ixtiyarımız çatmır. Rus bizə elə barmaq silkələyib ki, təsəvvür edin ki, İskəndər sözünü biz deyə bilmirik, abala nə oldu, atmışdın sən mənə? Nə zaman atmışdı, Bakıya atmışdı bunu. Bilirsiniz, yəni qorxutmaq üçün mən varam, birdən fikrindən dönər sənə, mən varam, onu bildirməkdən ötürü. İndi tez-tez də deyirlər ki, nə bilim, iqtidarın 700 milyonluq nəyə tapıldı, harada mülkü var, nə bilim, 400 milyonluq nəyi var, 5 milyonluq nəyi var. Bunlara deyirlər. Amma bir fəaliyyət göstərən yoxdur ki, bunların hesabatını kim verəcək? Hesabat verilməlidir axı. Və nə zamansa hesabat verilməlidir. Hələ heç kim özü ilə heç nə aparmayıb xaricə.
Bütün o başçılar ki var, dəfələrlə görmüşük, dəfələrlə mən demişəm bunu, tarixə də qayıtmışam, neynəmişəm. Olmuyor. Apara bilməyiblər. Bu xalqın əmlakıdır. Axı o neftin bir qətrəsindən hamıya pay düşür. Hamıya pay düşür. Bayaq dedim ki, bu saat millət qalıb yol ayrıcında. Bilmir dərmanını çatdırsın, yoxsa ərzaqını, yoxsa kommunalı. Kommunalı bir gün verməyəndə onu kəsirlər. Amma Yaqub Eyyubov dedi, bir də bura gəlsəniz ayağınızı sındıraram. Mən belə oxudum sosial şəbəkələrdən. Onun da 9000-dir, nə qədər borcu var. Ona nəyə görə kəsmirsiniz? Ramiz Mehdevin borcu yığıldı 16-17, hələ siz deyirsiniz 16-17. Niyə bunu dərhal kəsmirdiniz? Məndən artıq adamlardır bunlar. İnandırıram sizi, məndən qat-qat aşağıdırlar. Hər birinizdən aşağıdırlar, hər birinizdən. Hər birinizdən aşağıdırlar. Amma bunu dərhal kəsirlər. Zülümdür. Bu rejim adı zülüm rejimidir. İnkişaf edirik. Bir adam demir, harada inkişaf eləmişik biz? Nə artırmışıq? Bəs deyiriz, 50 milyon belə gəldi, 50 milyard belə gəldi. Pullar nə oldu bəs? Hamısının hesabını verəcəksiniz. İndi gəlirəm öz dilimiz məsələsinə. Biz tamam təsadüfən. Mən çox nadir hallarda çölə çıxıram. Nadir hallarda çıxıram və mən məsələni bir məsələni gördüm ki, təsəvvür edin, hər yerdə, adi bir söz deyim sizə, bayıldan 20-ci sahiyə qədər, hər yerdə reklamlar gedir rus dilində. Şəhərin mərkəzindən gəldim, gördüm ingilis dilində, fransız dilində, nə dillə desəniz gedir və hər yerdə də bravo sözü gedir. Bravo market, bravo bilmirəm nə, bravo, balam bunun adını dəyişib, əhsən qoysalar, mal satılmayasıdır. Yox, həmin mal olmayacaq. Nəyə görə mənim dilim belə sıxışdırılmalıdır? Axı nəyə görə? Bu dil dünyanın ən gözəl dillərindən birisidir. Nəyə görə bu dil sıxışdırılmalıdır? Nəyə görə bu dildə heç nə olmamalıdır? Hamı deyir ki, işə qəbul olanda dillər rus dili, işə neynəyəndə bir işdən başqa yerə gedəndə rus dili, ha, nə qədər olar bu? Bilirsiniz, həqiqətən bir yarba çıxdı. Niyə görə biz qonşumuza baxıb ondan dərs götürmürük? Gürcülərdə hər şey öz dillərində gedir. Belə sevirlər öz dillərini. Belə sevirlər. Mən bir məsələ xüsusi fikir verməyinizi istəyərdim. Bunu mən dəfələrlə demişəm, bir də deyirəm. Xalq cəbhəsinin devrində, mən yenə deyirəm, xalq cəbhəsinin üzvü çox olmamışam mən. Hində deyirəm, xalq cəbhəsinin üzvü. Xalq cəbhəsinin devrində hər şey milli idi. Milli hökumət idi. Milli hökumətimiz var idi. Amma bu bilməm nə hökumətidir. Hər yerdə rus dili. Hər yerdə rus dil tələb olunur. Bütün reklamlar rus dilində. Bu nə vaxt qədər davam eləyəsidir. Nəyə olmalıdır? Bravo getməlidir, əhsən getməli deyil. Əgər belə gedərsə, birazdan sonra hər yerdə küçələr rus dilində olasıdır. Biz isə bu saat soyuq otaqda oturub, ac qarnına möcüzə gözləyirik. Möcüzə nə zaman gələcək? Möcüzəni özümüz gətirməliyik. Deyəcəklərim bu qədər.